aziz izleyiciler, ben Doktor Sevinç Heydarova. Size kök hücre müalicəsi necə tətbiq edilir və xəstələrin rehabilitasiya dövrü haqqında danışmaq istəyərdim. Kök hücre müalicəsi bizim aldığımız kök hücrələr adipoz hücrələrdən, yağ hücrələrdən alınan SVF kök hücrələrdir. Oynaq xəstəliklərində xüsusilə adipoz hücrələrdən alınan kök hücrələr çox effektivdir və bu tədqiqatlarla sübut edilmişdir. Bunun üçün xüsusi kanula ilə müəyyən miqdarda, az miqdarda, yüngül sedasiya altında 5-10 dəqiqəlik və yaxud da ki, yerli keyitmə ilə yağ alınır xəstədən. Xəstə palatada dincələrkən biz həmin aldığımız yağları kök hüceyrə laboratoriyamızda 1 saat yarım ərzində ayırıb, saf şəkildə aldığımız kök hüceyrələri aktivləşdirib, xəstənin oynağına köçürdürük. Köçürdükdən sonra 10-15 dəqiqə dincələn xəstə sonra evinə gedə bilir. Və 2 gün 48 saat yataq rejimi təyin edilir. Xəstə çox az hərəkətlə yataq rejiminə 2 gün alınır. 21 gün yatmağa ehtiyac qalmır. Kök hüceyrənin protokolunda 48 saat ərzində hüceyrələrin həmin o qığırdağa çökməsi üçün zaman verilir. Bunun üçün xəstəyə çox aktiv hərəkətlərdən qaçınılması tövsiyə edilir. 21 gün yatan xəstə yataq xəstəsi kimi olar. Yəni belə bir protokol yoxdur. 2 gün yatdıqdan sonra normal öz fəaliyyətinə xəstə qayıda bilir. Gündəlik iş rejiminə qayıda bilir. 1 ay müddətində müəyyən qədər təbii ki özünü qorumalı olur və kontrola gəlir bizə. Biz müalicənin nə qədər irəlilədiyini görürük. Təbii ki 1 ay ərzində tam bərpa getmir, lakin xəstələrdə müəyyən qədər yaxşılaşmalar hiss etmək olur. 6 ay ərzində bərpa prosesi tamamlanır, qığırdaq bərpa olur və xəstə bizə 6 ay sonra müraciət etdikdə ağrılarının tamam keçdiyini, yerimələrinin yaxşılaşdığını görə bilirik. Rentgen müayinəsi ilə də bunu təsdiqləyib, əvvəl sonraki rentgenlərini müqayisə edib və uğurumuza sevinirik.